hər şeyin səbri var, bu səbir yoxdur, yoxdur bu səbir. Dövrənin səbri yoxdur, kimdirsə bir səbir yoxdur. Övlad ölümünün səbri yoxdur. Yenə bir gözü yaşlı şəhid anası və onun ürəkləri dağılayan kədərlü sözləri. Şəhid oğlunun məzarı başında hər şeyin səbri var. Övlad ölümünün səbri yoxdur. Dözə bilmirəm deyən gözü yaşlı Sənəsi dağlı ananı idmançı Kamil Zeynallıq qucaqlayaraq təsəllilədib. Tarix yazan oğullarını boya başa çatdıran şəhid anaları qarşısında baş əyirik. Qeyd edək ki, müharibənin ilk günlərindən könüllü olaraq cəbhəyə yollanan Leytenant Teymur Abbaslı 10 oktyabr tarixində Hadrut uğrunda gedən qızğın döyüşlərdə şəhid olub. Allah bütün şəhidlərimizə rəhmət eləsin. gördüğünüz bir tane tabii görürsünüz tamam sonra gördüğünüz getirdim bu da bir tane daha bir tane daha bu